İmam Rıza əleyhissalam buyurur: Müsəlman şəxsin ağlı yalnız bu 10 xüsusiyyət onda olarsa kamil olar. 1. Ondan xeyir gözlənilsin. 2. İnsanlar onun şərrindən amanda olsunlar. Heç kimə zərər verməsin. 3. Başqasının azca xeyrini çox hesab etsin. 4. Özünün çox xeyrini, yaxşılığını az saysın. 5. Ömrü boyu elm öyrənməkdən yorulmasın. 6. Başqalarının ehtiyaclarını ödəməkdən, yəni ağız açmasından bezməsin. 7. Allah yolunda olan yoxsulluğu, günahla ələ gələn var dövlətdən üstün tutsun. 8. Allah yolunda olan əysilmək, yəni təvazökarlıq, düşmən yanındakı izzətdən onun üçün daha sevimli olsun. 9. Tanınmamağı, göstərişsizliyi şöhrətdən daha çox istəsin. 10. Hər kəs haqqında bu fikirdə olsun. O məndən daha yaxşı və daha təqvalıdır.